Hadi Niyan, başladık mahnımız. Buradan da okuyabilirsin. Yo, ne danışırsan. Vay, şu bakala. Çekinin. Açıldı. Vay, size kurban olun. Dehşet. Şir məni gördü, ipindən qırıldı. Sən ona bax. İçəri keçək. Şir də dözəmri. Şir gəlsəsə, sən şiri məhv elədin. Qulaq asın, şir də məni gördü, ipindən qırıldı. Bax, gör qızda cazibiyə bax. Ay, alıb, dən səsim alıb. Sən fikir ver. Deməli, pələng mətanədi. Şir məni gördü, ipindən qırıldı, bala. Dəhşət. Dəhşət yaşadıq.